Salam əziz izləyicilərimiz, əziz tələbələrimiz, hər birinizi xoş gördük. Bu gün artıq HTML CSS dərslərimizin 14-cü hissəsindəyik. Dərsə başlamadan öncə kanala abunə olub bildirişləri aktivləşdirməyi unutmayın. Eləcə də video dərsləri rahat formatına çatmaq üçün playlistlər proqramçına daxil olub hər bir dərsi playlist formatında rahat şəkildə izləyə bilərsiniz. Söz verdiyimiz kimi artıq bu gün üçün də sizin də ən çox marağınıza səbəb olacaq. Dərsə başlayırıq. İnşallah CSS-siz də tam keçid edəndə bu dərslərimiz daha mükəmməl forma alacaq və daha yaxşı e, oturacaq beyninizdə. Deməli, indi başlayacağıq. Saytımızın yəni bu mövzumuz adə, adətən layoutu gedir. Layout nəyi bildirir? Tərtibatı. Yəni biz bu mövzumuzda nə eləyəcəyik? Saytımızın tərتیبını quracaq və mən sizə bir nümunə bir tərتیبat quracağam burada və onun əsasında siz biləsiniz ki, saytımız hansı hissələrdən ibarətdir. İlk öncə başlayaq saytımızın semantikasından. Semantika dedikdə nə başa düşülür? Elə saytımızın strukturu başa düşülür. Yəni belə qəliz bir söz kimi gəlsə biləsizsə, ola bilər ilk dəfə də eşidirsiz. Semantika ilə saytımızın strukturu, tərtibatıdır. Bizim semantikada istifadə etdiyimiz teqlər var. İndi o teqləri isə bu formada skrin etmişəm bir saytdan. W3 school saytı var, oradan da baxa bilərsiniz. Yəni həmin saytdan da yararlana bilərsiniz. w3school.skills.com school. daxil olub baxa bilərsiniz. Deməli Burada yazılıb HTML layout elements, yəni bizim HTML-in tərkibat elementləri. Bu elementləri mütləq şəkildə siz bilməlisiniz. Təbii ki, bunlardan ən çox istifadə edənlər var ki, biz hər gün onlardan istifadə edirik. İlk öncə baxırıq header teqinə. Bu teqdir. Hit teqi ilə qarışdırmayın. Hit teqi nə üçün idi? Bizim saytımızın konfiqurasiyalarını qurduğumuz teqdir. Bax bu hit. Bir də var header teqi. İndi bu teqləri biz nəyin içərisinə yazırıq? Body teqi içərisinə. Biz bunları harda yazırıq? Body teqinin içərisində yazırıq. Hider teqi nəyi təyin edir? Saytımızın başlıq hissəsində olan belə deyək, section-ı, section-əni, yəni bölmə mənası verir. Yəni başlıq hissəsində olan bölməni. İndi mən sizə bunu təbii ki, bir nümunə ilə göstərmək istəyirəm. Onun üçün yarı açırıq Visual Studio Code-u və başlıq yazmağa. Yazırıq hider. Mən birbaşa hider yazıb Enterə basanda hani teqləri açıp bağlayır. Məsəl üçün Deyək ki, biz bura şəkil qoya bilərikmi? Bəli, artıq şəkil qoymağı öyrənmişik. Burdan imicə gəlirik. Burada bizim şəkilimiz varmı? Məsəl üçün görək bu nədir? Belə bir şəkil qoyaq biz. Deməli, gəmdən qoyub eləyək. Deyək ki, belə bir şəkil əməli gəldi. Bu şəkil gəldi. Bizim header bölməmizdə oldu. Ancaq biz normala belə baxanda, biz bunu adi body hissəsinə qoyanda da bu formada görsənir. Təbii ki, bunun fərqi var. Kən görün başqa şəkil nə var burda bizdə? ə e, nature design var. Belə bir şey var. Məsələn bu da bizim header-dadır. İndi ancaq mən hələ ki şəkillərdən istifadə etməyəcəm, çünki çox böyükdür şəkil, bunun üstünə şey etməliyik. Onun üçün sürətli şəkil olması üçün mən belə rəsmindən istifadə etməyəcəm. Sadəcə deyək ki, bir tag-dən istifadə edirəm. Deyək ki, olsun h2 yaxşıdır. h3 də olsu olar. Lap olsun h3. Deyək ki, bura bir başlıq yazırıq. Yazıram front end development. Aha. Belə bir şey yazdıq. Gəlin görək hal-hazırda vəziyyət necədir. Belə bir şey mələ gəldi. Front-end development. Deyək ki, bunu yazdıq. Təbii ki, biz buna indi gəlib CSS-də artıq stil verməliyik. Gəyirəm CSS-ə, artıq yavaş-yavaş CSS də öyrənəcəyik. E, mən sizə 9-cu dərslə mənim bilən olmalı idi bizdə class məntiqindən danışmışam. 9-cu ya 10-cu dərsdə. Class məntiqi nə idi? Biz elementə class verirdik və class da həmin class vasitəsilə gəlib CSS-də, yəni CSS faylımızda həmin elementə stillər verirdik. Ancaq tək class-la deyil, obyektin özünə də vermək olar, elementin özünə də. Məsələn, çünki mən yapırdayasam, header avtomatik olaraq bizim sənədimizdə harda header teqi içərisində yazılmış elementlər varsa, hamısına burada yazdığlarımı tətbiq eləyəcək. Deyək ki, mən burada nələr yazacağam? Yazıram ki, background-color deməli olsun, məsəl üçün nə rəng? bu vialət, yəni bəranş rəngi olsun. Şriftin rəngi olsun white. Daha sonra. Deyək ki, font style olsun, necə olsun? E Məsəl üçün italic olsun. Bu amma rəngi bəyənmədim ki, rəngi dəyişək. Rəng olsun, nə rəng? Baxaq, baxaq, baxaq. Tünd boz olsa yaxşı olar. Dark gray. Aha. Ay, getdi dark görək gray. Gray, gray varmı? Adıcə gray. Aha. Deyək ki, gray qoyduq. Sözümüzü ortaya çəkmək istəyirsə, deyirəm ki, text align center. Sözümüz ortada olsun. Sonra font size <coughs> font size nə qədər olsun? Məsələn, olsun font size olsun 25 piksel və ya 30 piksel. Aha, gəlin görək nə mələ gəldi. Aha, deməli, gəlin açaq Belə bir şey mələ gəldi. Mən istəyirəm ki, bu biraz buranı tutsun tam formada. Onun üçün padding verəcəm. Paddingin nə olduğunu deyəcəmsə, padding olsun 25 piksel. Gəlin baxaq. Aha, belə bir şey mələ gəldi. Padding verdikdə. Yəni padding nədir? Padding bax bu sözün, sözün yuxarı, sola, aşağı və sağa olan məsafəsini təyin edir. Mən məsəl üçün burada nə yazdım? Yazdım padding olsun 30 piksel. Məsəl üçün burnun növləri var. Məsəl üçün padding top var, ancaq yuxarıda məsafə verir. Padding right var, ancaq sağdan məsafə verir. Padding bottom var, ancaq aşağıdan məsafə verir. Padding left var, görsür burada. Ancaq soldan məsafə verir. Tək padding yazanda isə hər tərəfdən, həm yuxarıdan, belə gedir artıcılıq. Yuxarı, sağ, aşağı, sol. Neynəyir? 30 piksel məsafə verir. Məsəl üçün padding-i silirəm. Gəlin baxaq. Görürsüz, balaca oldu. Des müəllim, bax mə burdan da məsafə var axı sağdan, soldan. O məsafə bilisiz niyə verilib? Çünki mən burada demişəm ki, text align center. Sözü ortaya çək. Mən text align center deməsəm, bax belə bir şey əmələ gəlir. Mən amma deyirəm text align center olsun. Hə, əla. Bu boydu oldu. İstirəm amma bu söz biraz sağdan, yuxarıdan, aşağıdan da böyüsün və bu rəngdə tam olaraq tutsun. O zaman deyirəm ki, nə? Padding 25 pixel və belə bir şey əmələ gəlir. Rəngi görə biraz dəyişə bilirikmi? Mən biraz rəng <laughs> takıntım var. Tüklər demişkən heç sizə məsləhət görmürəm belə bir şeyiniz olsun. Rəng seçə bilmirəm tam. Hə, yaxşıdır belə ay sağ ol. Rəng seçmək necə rəng? Yəni rəngləri seçə bilirəm bir-birindən, sadəcə olaraq, yəni seçim eləyə bilmirəm aralarından. Deyək ki, bu oldu bizim Hiddər təkimiz. Baxın, Hiddər ən yuxarıda header teqimizi yazdıq. Header teqindən sonra məsəl üçün biz navbar qura bilərik. Navbar nədir? Naviqaysin bar. İlk dərsi mən buna aid nümunə göstərmişəm sizə. Deməli semantikada, semantikada headerdan istifadə etdik. Header baş yuxarı hissəmiz oldu. Sonra gəlir navbar. Navbar bilisinizsəniz saytlarda o menyu bölməsi olur. Ya, ana səhifə, əlaqə, kontakt, məsəl üçün bizimlə əlaqə e, deyək ki, ünvan, xidmətlərimiz Bak belə bir bölmə olur. Hətta bu məsələ W3Schools-da göstərə bilərəm. Navbarı. Bax bu hissə var, amma bu navbar adlanır. Və məsəl üçün gəlim CSS-ə. Bax, CSS bax görürsüz burada navbar var. Bax bu hissə var ha, bax bu hissə. Bura adlanır header, bax bu hissə. Bunu biz də yığa bilərik. Bax bu hissə header. Bu hissə adlanır navbar. Navbarı burda dəyəxmək olar, burada dəyəxmək olar. Həm burada yığa bilərsiz navbarı, həm də sol tərəfdə yığa bilərsiniz navbarı. Aha. Deməli, elə bu da qalsın burada. İndi gəlik nav barı yığmaq üçün biz nə edirik? Gəlik növbəti teqimiz olan nav teqini açırıq. Nav. Yazıram nav və bağladım. Biz nav barı nə ilə yığırıq? Uell ilə yığırıq. Yətdə saxlayın nav barlar Uell ilə vasitəsilə yığılır. İlk öncə gəlik bir dənə ul açırıq, düşürük aşağı və li. Mən götürüb yazsam li ver olsun 4 avtomatik 4 dənə li yazır. Yəni bunu da ifuç olaraq sizə verdim. Məsələn, 4 dənə li açmaq istəyirsinizsə, yəqin o elli dərsimiz yaddınızdadır, listlər. Mən 4 dənə li yazmaqdansa götürmədən li yazıram. li ulduz 4. 4 dənə li açır. Məsələn buraya yazıram. E, home buraya yazıram. E, Məsələn, olsun teachers, müəllimlər deyək ki. teacher. Buraya yazıram. contact və about about. Bu da olsun kontakt. Məsələn mən bunu çap səhifəmizə açsaq, görək necə görsənəcək. Bax bu formada. Görürsüz adı U50 formatındadır. Yaxşı, mən indi bunu bayaqki formaya indi düzdür, bizim dərsimiz hal-hazırda CSS deyil tam olaraq. Ona görə biz hələ ki bundan bu qədər dərinlikdə işləməyəcəyik. Mən HTML səviyyəsində nə sən nav barı başa salacağam bu dəyə. Navarın strukturunu, çünki bu dərsimizin adı strukturdur. Sonra artıq yavaş-yavaş bunları necə stil veririk onlardan danışacağam. Hələ ki bu formadadır. Mən istəyirəm ki indi bax bu yandakı nöqtələri ləğv eləyim. Biz bu nöqtələri hansı property ilə ləğv eləyirdik? E, list-style propertysi ilə. Gəlin buranı açıram. Fikir verin, navun içində nə gəlir? UL. UL-in içində nələr var? LI-lər. Düzsümə? Mən bunun başı salmışam sizə. Lilərn stilin dəyişəcək biz. Lilər nəyə bağlıdı o elə. O zaman belə deyəcək. Navun içindəki uelləri nəyinə stilini nəhvət. O zaman belə bir şey yazırıq. Yazıram nav boşluq uel. Deyirəm ki, navun içindəki uellərin style listi olsun lan. Ola bilər bir azcık qarışıq gələcək bu hissə, yenə deyirəm. Mən ya bunu nav bara birbaşa nava yazsaydım bayaqçı ki, kimi Navı yazsaydım heç bir şey baş verməyəcək. Gəl baxaq məsəl üçün bu yaddaşa vururam. Gələm açıramuram. Fikir verin, nöqtələr qaldı. Çünki mən dedim ki, navun list style-nə ləğv elə. Navun list style yoxdax navda görsüz heç nə yoxdur. Amma list style nə idi? UL-in içindəki li-lərdə. O zaman bir başı deyirəm ki, navun içindəki UL-lərin list style-nə ləğv elə. Artıq mən bu list style-ı navun içindəki UL-ə deyirəm ki, avtomatik li-lərin hər birinə nöqtələr yox olur. Onu da necə edirəm? Boşluq qoymaqla. Deyirəm navun içindəki ul-lərin artıq ki nə elementdən istifadə edirəm. Artıq bunu da öyrətəndiniz. Bunlara deyilir selektorlar. Yəni bu mövzunun adı selektorlardır. İnşallah bunu ayrıca keçəcəyik. Deyirəm ki navun içindəki ul-lərin list stili none olsun. Yəni olmasın. Aydındı mı? Yaxşı, olmasın. Gəlin də baxaq görə həqiqətən olmurmu? Gəlim açıram saytımızı. Fikir verin heç bir yanda nöqtə işarəsi qalmadı. Yaxşı, indi biz burada baxdıq. Bunlar yan-yana düzülüb. Bəs biz bunları yan-yana necə düzə bilərik? Yəni bu home, teacher, about, contact yan-yana düz olsun burada. Onu necə edə bilərik? Gəl açırıq buranı. Bu dəfə nə edəcəyik? Li-nin özünə verəcəyik. Bunu da 2 sütunla eləyə bilərik. Ya yazaram bir başa li, li-nin özünə verərim. Ya da babaya necə elədik? Geldik dedik navun içindəki ul. İndi nə deyəcək ki, ul-in içində ki lilərə bachen. UL-in içindəki li boşluqla yazılır. UL ana e, buna deyilir parent. Parent elementi obyekti, bunun balalarıdır child. Deyirəm UL-in içindəki li-ləri, child-ları, uşaqları display display inline. Display inline-at bununla ayrıca bir dərs kimi keçəcəyəm inşallah. Display block var, display flex var, display inline var, display inline block var inline nə deməkdir? xəttdə. Bax fikirlərim bunu buradan hələ ki kommentə atıram. Gəlin baxaq görək bizdə hal-hazırda necədir. Fikirlərim bizdə hal-hazırda alt-altad. Yəni bir sətirdə deyil. Mən gəlib nə deyirəm? Deyirəm ki, bunu kommentdən çıxardım. UL-in içindəkiliklərin hamısını, bax bu siyahıları. Fikirlərin nə oldu? Yan-yana düzüldü. Yan-yana düz. Display, yəni göstər, inline bir xəttdə, inline. Nəyləri göstər? UL-in içindəkiləri. Tək UL-i göstərsəm, daha doğrusu təkliyini göstərsəm olar mı? Olar. Sadə bilinsin ki, UL-in içindəki düzətin lilər UL-lə işlədir. Yenidən bunu bu formada yaza bilərik. Deyə bilərsiniz, müəllim, məsəl üçün bizdə bir neçə dənə UL lilər olsaydı necə olacaqdı? Çünki mən burada yadda saxlayın, UL-li yazmışamsa, ola bilər mən hal-hazırda navbar üçün ayrı UL işlədirəm. Adi siyahım siyahım var, onlar üçün ayrı UL. O zaman mən burada götürüb UL-li yazsam, bütün UL-lərə tətbiq olunacaq bu. Onu aradan qaldırmaq üçün o dediyim desin 9-cu dərsin indi mən də unutmuşam. Klass məntiqini bilmək lazımdır. Artıq siz bu UL inçəlikdən söhbət eləyirsinizsə, gəlib deyirsiniz ki, klass məsəl üçün deyək ki, e, nav, navbar UL belə bir şey yazdım, atıram indi. Deyə cavab deyirsiniz ki, navbar UL klassının içindəki li. Bax bu formada. Klassın adını yazırsınız, o sözsə klass adı nöqtə ilə çağırılır bilirsiz. Deyirəm ki, navbar UL klassının içindəki li-lərə aidddir bu. Məsəl üçün display inline. Aydındı mı? Gəlib baxsaq, açıram buranı, gördüz, yenə eyni şey oldu. Yəni fərq olmadı. Sadəcə bu class bizə nəyi təmin etdi? Classa nə istəyirəm yazıram. Məsəl üçün yazıram Orxan. Məsəl üçün deyək ki, gəl burada da adını yazsam Orxan. Deyirəm ki, Orxanın içindəki lilərdən götür, məsəl üçün gəldi eyni şey oldu. Aydınımı? Klass adına özünüz verirsiniz. Deyirəm ki, məsəl üçün Orxan klassının içinə kilillərdən söhbət gedir. Bu o deməkdir ki, başqa Uelllər də ola bilər ha, başqa Uelllərin içində kilillər olar. Mən götürüb burada təkcə Uelllili yasam, bir başa. O zaman bütün Uelllilər tətbiq olunacaq. Sadəcə indi mən bunu niyə yazsam? Başqa bizim Uelllliyimiz yoxdur. Ona görə artıq burada istifadə etdim ki, rahat olsun. Aha. Artıq bizim nav barımız hazırdır. Deyəsən mənim bəs burada daha qəşəhk dağı. Bunları artıq stil verə bilərik. Ürəğiniz nə stilistir verə bilərsiniz. Yəni deyirəm ki, məsəl üçün font size olsun atıran bir 10 piksel, color olsun, məsəl üçün rəng seçirik, indigo deyək ki bu formada. Deyirəm ki, padding padding right. Məsələn sağ tərəfdə məsafələr qoymaq üçün padding right olsun. 10 piksel. Məncə bu 10 piksel e, font size balaca olacaq. Gəlin yəni, bunu elək 30 piksel. Gəlin baxaq görək nə mələ gəldi. Açıram bunu. Fikir verin, belə formada bir şey mələ gəldi. Gördüz? Home, Teacher, About, Contact. Deyək, gəlirəm deyirəm ki, deyək ki cursor pointer məsəl üçün mas yaxınlaşdıranda belə əl forması mələ gələr. Düzdür, bu dəqiq hal hazır bu, bu link deyil. Bunu link kimi etmək üçün biz a teyi keçmişdik. Yazsa gəlirsə, bu home-u yazacağıq a teyin içərisində. Okey burada A teq yazırıq. A. Ba, homu kəsirik burdan. Götürürük, atırıq A teqin içərisinə. Deyəsən məni bir teqin içində başqa bir teq işlətmək olar mı? Olar. Fikir verin. Li teqin içində A teqindən istifadə etdim. Baxın, gördüz artıq bu bir link oldu. Demək ki, mən burdan başqa bir səhifəyə istina edə bilərəm. Ancaq hələ ki bunu boş veririk, çünki biz inşallah bu nav barı CSS-də daha geniş keçəcəyik. Hə, bunu əvvəlki vəziyyətə geri qaytaraq Ay so. Ay dedim nə? Nə etdim? Display inline yan-yana düzdür. Font size-nə etdi? Şriftləri böyüttü. Fikirlərin şriftlər hamısı böyüdü. Color-nədir? Rəngini dəyişdi şriftlərin. Bənövşəyi rəng getdi. Padding right-ni etdi. Bax fikirlərin padding right-ı silirəm. Buna baxın. Sözlər bir-birinə bitişik oldu. Görürsüz? Bir-birinə bitişikdir. Mən gəlib deyirəm ki, padding right, hətta bunu biraz böyüdüm tam görsənsin fərqi. 40 piksel. Fikirlərin sözlər aralandı. Padding right nə deməkdir? Yəni bu obyektin sağına məsafə verir. Baqıq dedim, padding verəndə həm yuxarıdan, sağdan, aşağıdan, soldan məsafə verir. Mən tək verdiyim sağ tərəfə getsin məsafə, ancaq sağdan. Fikirlərin home olduğu yerdə qaldı. Bunu sağına məsafə qoyanda artıq teacher, bax fikirlərin bunu seçirəm. Buna baxın, ortalarda görsüz məsafə əmələ gəldi. Padding right-ni etdi, home-un yanındakı sözü 40 piksel sağa itələdi. Teacher gəldi bura. Sonra gəldi bunun Teacherdən sonra 40 piksel məsafə verdi. About gəldi, düşdü bura. About-dan sonra da 40 piksel verdi, contact gəldi, düşdü bura. Yəni padding right hər obyektdən sağa e, məsafə verir. Bunu inşallah artıq dərsdə keçəcəyik. Yəni hələ ki boş verin, başa düşməsənizsa can sağ olsun. Cursor pointer nə edir? Cursor pointer də mouse yaxınlaşdıranda belə əl forması əmələ gəlməyini təmin edir. İndi də bilərsiz mənim biz arxa səhnə rəng qoya bilərik navbarın, təbii ki qoya bilərik. Amma bu dəfə lililərə qoymayacağıq. Çünki baxın, gəl deyirəm ki background color lililərə. Məsəl üçün olsun light coral. Gəlin görənə baş verir. Fikirlərin ancaq lililərin arxasına keçir, çünki mən burada deyirəm ki UL-in içində lililərə tətbiq et burdakı stilləri. Ancaq lililərə tətbiq olunacaq. Görürsüz buralar boş qaldı. Düzdür, bura navbarın tutduğu yerdir, UL-in tutduğu yerdir. Amma ancaq lililərə verd. Ona görə mən nə edirəm? Bunu buradan kəsirəm. Burada yazacağam. Yəni bizim background color, qəşəng bir rəng seçək buna. Qəşəng rəng nə olsun? Ee, olsun, olsun görək. Məsəl üçün bu. Peach puff belə bir rəngdir. Hah, bax belə gördünüz, artıq navbarı da əmələ gətirmiş olduq. Gördünüz? Artıq navbarımız da var. Yəni bu şəkildə header keçdik, navı keçdik. Hələ ki burada saxlayıram çünki dərsin artıq müddəti çox aldı. İnşallah gələn dərs Dərsimizə davam edəcəyik. Videoya bəyəni, paylaşmağı unutmayın. Görürsünüz ki, almasan gəliyə qədər sizə kömək etməyə çalışırıq. Dərslər dəstəyə, dəstəy olun. Instagram səhifəmizi izləyin. Proqramçı Ol Instagram səhifəmizi